Bir müddətdir boşanma xəbərləri dildən düşməyən idmançı Kamil Zeynallıdan xəbər var. Biqaz xəbər verir ki, hər zaman bu xəbəri təksib etsələr də, Gülay bir neçə gün öncə boşanmalarını üstü örtülü şəkildə təsdiq etmişdi. Kamil Zeynallı isə Instagram hesabında bir xanımla səmimi görüntülərini paylaşıb, süfrə arxasında əyləşərək içki içən idmançı fotoya şərəfə sözünü yazıb, sözü gedən fotoları təqdim edirik.